ki çatlayıq 754-cü ildə Bağdatda yaranıb, 754-cü ildə dünyada ilk atlayıq. Demək, 1584-cü ildə Rusiyada ilk atlayıq olub, 1850-ci ildə Salyan qəzasının Bankya balıq rətikəsində atlayıq yaranmışdır. Birinci Azərbaycan dövlət səviyyəli atlayıq bu Salyan qəzasının Bankya balıq rətikəsində yaranmışdır. O da demək ki, vəba xəstəliyinə əlaqədar olaraq Çar Rusiyası məcbur olub ki, burada demək aptek açıb. Mən istərdim ki, bu aptek, gələcək nəsil bu apteki bir muzey şəklində, bir abidə şəklində həmişə gəlib buraları ziyarət etsinlər, həmişə bir bu əzasız sənədini inkişaf etdirməkdən ötürü demək bu məlumat alsınlar əzasız sənəd haqqında. Sayəbə Zeynəb Feyzi qızı. Bankya qəsəbəsində yaşamışam, böyümüşəm, Əmraziyə gəlmişəm. Bu bizim böyük qəsəbəmizdir. Biz həmişə burada yaşayıb böyümüşük. Məktəbi də burada qurtarmışıq, ailəni də burada qurmuşuq. Yəni bizim qəsəbəmizdə olan bu aptek bizə hamısından vacib olan bir yerdir. Yəni ki, bizim hər diləyimiz bu aptekdən gəlib. Qəsəbədə bundan başqa aptek yoxdur. Qorunub saxlanması bu aptekin böyük ehtiyacı var. Çünki hər dəfə biz rayona gedib dərdimizə, dərmanımıza dərman ala bilmirik. Ona görə də lazım olar ki, bizim bu aptekimizə yaxşı təmir eləsinlər. Biz vətəndaşlar da gələk buradan alaq, ehtiyacımızı görək. Allah prezidentimizə də can sağlığı versin. Mən istəyərdim ki, bu iki əsrə yaxın yaşı olan aptek tarixi abidə kimi qorunub saxlanılsın və gələcək nəslə nümunə olsun.